Müəllimlərin növbəti diaqnostik qiymətləndirilməsinə başlanılıb, imtahanlarda 12 mindən çox müəllimin iştirakı nəzərdə tutulur. 5 gün ərzində müəllimlərin növbəti diaqnostik qiymətləndirilməsi aparılacaq. İmtahanlarda 6 rayonun müəllimlərinin iştirakı nəzərdə tutulub. Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin müdür müavini Eşqi Bağırov hər imtahana 40 nəfər nəzarətçinin ayrıldığını deyib. Hazırda Qax rayonunda başlayan qiymətləndirmədə 12 minə yaxın müəllimlər iştirak edəcək. Burada Qax rayonu ilə yanaşı, eyni zamanda Zaqatala, Balakən, Şəki, Oğuz, Qəbələ rayonlarının da müəllimləri iştirak edir. Burada bütün fənn müəllimləri iştirak edir. Hər bir müəllimə ixtisasına uyğun 40 sual təqdim olunur. Eyni zamanda təlim strategiyalarına və metodikaya aid də 20 sual təqdim olunur. Ümumilikdə 60 sualı cavablandırmaq üçün müəllimlərə 90 dəqiqə vaxt verilir. Bu mərhələdə imtahanlar mayın 16-sına dək davam edəcək. Gün ərzində 2500-ə yaxın müəllim iştirak edir qiymətləndirmədə. Qiymətləndirmə prosesi ümumilikdə tam elektron formatda həyata keçirilir. Yəni, müəllimlərin şəxsi məlumatlarının proqram təminatına daxil edilməsindən tutulmuş ta imtahan zalına müəllimin daxil olması, qeydiyyatdan keçməsi prosesləri də tam elektronlaşdırılıb. Diaqnostik qiymətləndirmənin nəticələrinə əsasən, müəllimlərin bilik və bacarıq səviyyələri müəyyənləşdiriləcək, onların dərs yükü norması və əmək haqları artırılmaqla maddi rifahı yaxşılaşdırılacaq. Həmçinin həmin müəllimlər inkişaf yönümlü təlimlərə cəlb ediləcəklər.